Allah yapırganın şakırdı küçük Abdullah rakiplerini oda mağlup kılıp, oda üç katım okmayır boldu. Yakında Kaşgar Vilayeti Komandası bilen ili Kazak Abdunum Oblast Komandası oturusu da bir katımlık el içi çelişiş müsabiqesi ötküzüldü. Müsabiqede yapırgan ayyazının gelgen dağlıq çelişiş mayırı küçük Abdullah arka arkadan altı nefer rakibini mağlup kılıp, oda üç katım okmayır boluş şerifi görüştü. Müsabiqe iki gün devamlaştı. Tuncu gününde küçük Abdullah varis katarlıq tört nefer mayırını yığıp, bir gün içinde iki katım okmayır boldu. İkinci günü de küçük Abdullah dağımlıq zəfər uçub, dağımlıq Kazak Palvan Kaskar Qatarlıq mayırlarını yığıb, yeni bir qıtım ox mayır bulub, bu qıtımlıq müsabiqədəki ən yarqın nöqtəyə aylandı. Çelişiş müsabiqlərinə və təntərbiyə müsabiqlərinə aid məzmunlar qızıqsanız bizdən qoşulun şərtlə. Davamlıq bizdən yeni məzmunlarımıza diqqət qılıb toğaysınız.